kimlerinse hakkı uğrunda özünü feda eden yoktur ki. Belə bir adam çıxanda, belə üstelik hörmətli de etrafında da bir neçə adam olanda, aa bizdir ya, bu kimiymiş ha, aa bu səcdəyə gedək bunun qabağında. Yəni dünyada belə adamlar Hristiyan ateist ölkələrində buradan yox, buradandır kardeş, orada adi haldır kardeş. Hakk uğrunda savaşmaq, haqqı demək, haqlı adam üçün özünü oda atmaq belə ölkələrdə kardeş, adi haldır. Adi hal. Bak qazini tutup zorlayacaklar. Şehid anasını zorlayacaklar. Şehid anası da tərtərin icra başçısı deyir ki, yaxşı figuran var, saz şeysən, qəşək şeysən, get pul qazan. Cinsiyyətini ver pul qazan, mənə də pul get özünə qazan. Hani be, bu namus söhbətidir de hani. Ərəblər gəlir 10 yaşından yuxarı qızlarımızı qayırır. Ərəblərə qızlarımızı qayırtdıranlar bəllidir. Bəllidir. Əhməd Sadə. Deyək ki, İlham Əliyevə gücünüz çatmır. Bə Əhməd Sadələ, Əhməd Sadənin oğlu, bəs Çumo, adı Cumodur, Cumada Çumo deyirəm mən. Bəs o, o nəsli mənlə yaxşı tanıyırsınız. Ha? Ha? Və hani haq? Sabah hakimiyyət dəyişəcək, mən gələcəm. Mən gələcəm. Deyəcəm, kriminal ölkə istəmirik, yox olsunlar. Deyəcəksiniz, biz varıq tarix boyu 7'dən 77'ye, xalq bizi sevir. Ona görə deyəcəm, mən nətər Yunis heç o qəbilin, o dünyanın adamı deyildi Yunus ağzından güllələdi icra başçısını. Bəs nətər yəni deyəcəm ki, qardaş şəhid anasını zorluyurlar, sizi bizi döydürməyə, öldürməyə göndərirdilər. Qardaş, ələb 10 yaşından yuxarı qızları zor, bəs siz ardaydınız onda? İlhama gücünüz çatmır. Nəyəsə gücünüz çatmır. Bir aşığa gücünüz çatmadı sizi. Bir aşığa gücünüz çatmadı sizi. Bir aşığa gücünüz çatmadı. Axırda mən bilirəm nə qayırdım. Bilirəm. Çox uzatmayacağım ha qardaş. Yəni qutardı, qutardı yəni. Başda dönümsün. Başda dönümsün. Ölkəni qoyaq qırağa, ölkənin xaricində olan, bizim o qədər haqqı tapdalanan evlatlarımız var. Türkiyədə, Rusiyada, hani o yeraltı dünyası, birinin haqqını qoruya bilirlərmi? Ancaq pomidor xiyar satanın başına cəllah kəsilib qazandığını əlindən almaqdan başqa heç nə bilmirlər. Baxın, mən yenə də deyirəm, orada hörmətli adamları, orada saygılı adamlar var o dünyada, hər dünyada saygılı adamlar var. Və Türkiyədə sxotka keçirildi, bu adamlara titul verdi, bunun qarşısını bu kəsdi, buna titul verilməyəcək. Nə bilin, başınıza dönüm sizin. Ay qardaşlar, o dünyanın da sağlam, gözəl insanları var. Çox güman ki, tarix boyu seviliblər. Yaxşı sual ortaya çıxır. Məhəmməd Mirzəlini puçaqlamağa gələn adam ki tutulubdur, türmədədir Fransa türməsində. Siz onu şərəfli insanlarla bir yerdə deyirsinizsə və bu da türmədən çıxıb, bu da oğru ad alacaq deyirsinizsə, o siyahının içində onlar da varsa, onun hələ qardaşı da öldürdülər bildizdə İlham Əliyev səsi çıxmasın deyə. Qardaş, nə danışırsınız? Elə bil ki, mənə deyirlər ki, Qabil, elə bil ki, mənə deyirlər ki, namuslu blogerlər bunlardır. Məsələn, Qabil, Ruslan, deyək ki, Elşad, deyək ki, Xoruz məsələn də ya başqası. Qardaş, məni o namussuzun yanına yapışdırırsansa mən dəli o dəli kimi oluram əsəbimlə. Adam İlham Əliyevin kamağı, biz güya bilmirik ki bizim blogerləri kimlər öldürüb. Biz bu güya bilmirik ki bilim blogerləri hansı o yeraltı dünyasının adamlarla qarşılıqlı anlaşma şəraitində göndəriblər bizləri öldürməyə. Vüqar Rızanı kim öldürdü? Bayram Məmmədovu kim öldürdü? Bakı Xanovu kim 7-ci mərtəbəni atdı? Hamısı yeraltı dünyası kriminallar atdı ki. Səcdəyə gedirsiniz, efirlərdə mahnılar qoyurlar, orta məktəbdə mahnılar oynayırlar. Getdi ya ki, o dünyadan gedənlər var ya, o yaxşı kişilər. Yaxşı kişilər. Onların əvəzini verən olmayıb da ki. Görmürəm. Yoxdur. Yoxdur. Onu keçək Kamil Zeynallıya. Çox uzatmayam. Yəni, dəyərli əmətənəm, dəyərli soydaşlar. Bir, yenə deyirəm, bir aşığın öhdəsindən gələnmədilər. Bir aşığa bir cümlə söz deyənmədilər.
Axırda yenə də başqa nələrsə oldu. Bilmirəm. Mən çünki burada seks eləyirdim. Deyəsən. Amma o aşıq da mənim əskərim olubmuş deyirlər hardasa. Mən dedim o kard əskər olub. Mənə tapın onu göstərin. Görüm hansı hərbi hissədə olub. Onun əskər yoldaşlarından biri ondan mən maraqlanım. Mənim əskərim belə zay olanmaz.